Aa, səndəki söhbət kimə lazımdır? Səndəki söhbət nəyə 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 lazımdır? Bu günkü vəziyyət nəyə lazımdır? Səndəki söhbət nəyə lazımdır? Bu günkü vəziyyət sənə lazımdır. Aa, saqqız alıb çiynəmisən dostum, nə olub düzən köynəmisən dostum, məllim olub neynəmisən dostum, verdiyin qiymət kimə lazımdır? Verdiyin qiymət kimə lazımdır? Etdiyin söhbət kimə lazımdır? Etdiyin söhbət kimə lazımdır? Ay, ağlamayıb gülməsin də şair, dərdi qəmi bölməsin də şair, burda nə var bilməsin də şair, kim bilir əlbət kimə lazımdır? Kim bilir əlbət kimə lazımdır? Səndəki söhbət kimə lazımdır? Bu günkü vəziyyət kimə lazımdır? Ha, belə də mənə rəvayət bir eylə, boş qalma hekayət bir eylə, namazını qıl ibadət bir eylə, kimə lazımdır? Sən deyən söhbət kimə lazımdır? Ey qəlbə düşən yaradan ötürü qardaş, qəlbə düşən yaradan ötürü qardaş, gidib gəlib haradan ötürü qardaş, ağdan ötürü qaradan ötürü qardaş, çəkirsən əziyyət kimə lazımdır? Çəkirsən əziyyət kimə lazımdır? Səndəki söhbət. Sağ ol, sağ ol, sağ ol, sağ ol, Allah canım, sağ ol.